Yok, bu çocuk kahramanlığıdır. Bunu geri biz ses soralım. Adı ne sen? Değerli. Ne oldu sen klas elerdin aşağı? Ben 12 yaratılarında çaya gitmiştim. Aha. Sonradan gördüm uşağı vardı suda. Ama balıktan da. Sonradan sudan çıkardığımda biraz kendi tarafı vardım. Sonra menesi çıktı babama dedi ki oğlan uşağı da olup yanında. Evet, aktarandı maşın yolundan tuttu. Sen balık tuturdun. Evet. Olan olsun. Bu tür kahramanı bize tanıttınız. Sen kahramanla tatsan ha? Sağ ol. Allah'ım sana. Yaşı az, boyu balaca olsa da nə eşitdiyini, nə də oxuduğunu danışmadı. Hünəri çox, əməli böyük, dəyanətli dəyanət. Öz şücayətini nəql etdi Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyevə. Həqiqət budur ki, bir neçə gün öncə Qubanın Ucqardağ kəndi olan Cimdə eyni adlı çayın sel suları 3 yaşlı qız Bikə Abdullayevanı və 2 yaş yarımlıq Yusif Abdullayeva ağuşuna alıb aparır. Həmin vaxt çayda balıq tutan 13 yaşlı dəyanət selin apardığı qız Bikəni görür və adına layiq dəyanətlik edib fidan qızı xilas edir. Halı yaxşı olmayan qız Bikəni nənəsinə çatdırır və orada öyrənir ki, balaca Yusif də sel sularının əsiridir. Özünü çaya yetirib onu da tapır. Lakin həyatdan köçmüş, soyumuş bədənini. Neçə gündür Qubada bu oğlanın şücayəti, qəhrəmanlığı danışılır. Dəyanətin qəhrəmanlığı dildən dilə, eldən elə dolaşır. Yəni, bir gözəl bacısının həyatını xilas edir. Və o bacısı da ki, bu gələcəkdə böyüdükcə, o da böyük bir ailə sahibi olacaq. Bəli, o da dəyanətə minnətdar olacaq ki, doğrudan da mənim həyatımı gözəl oğlan xilas edir. Tam onun şücayətinin qürurunu yaşayarkən etdiyinin tam mənada fərqinə varmayan 13 yaşlı dəyanət niyə Yusifi qurtara bilməməsinin təəssüfünü yaşayır? Qəhrəmanlıq yaşla, boyla olmasa da soyla bağlı deyib müdriklərimiz. Nə mutlu bizə ki, yurdu yaşatmaq üçün can verən qəhrəmanlarımızın yolunu can qurtaran dəyanətlərimiz davam etdirir. Sonda onu da qeyd edək ki, Quba rayon icra hakimiyyətindən aldığımız məlumata görə, yaxın günlərdə dəyanətin bu şücayəti təqdir və təbliğ mənasında ən yüksək formada dəyərləndiriləcək. Qubadan Əlövsət Sadıq bugün informasiya proqramı üçün.